Mən bilmirəm, İmam Hüseyn axırıncı dəqiqədə Əli Əkbərin dərdini çəkir, Əbəl Fəzin dərdini çəkir, Əli Əsxərin dərdini çəkir, yoxsa o qoşunda ona ox nizə vuranların, valla mən bilmirəm. Mən bilmirəm. Axır saniyəsinə cən qayğısı, dərdi sərir, kim olur mən bilmirəm. Mən başa düşdüyüm qədər imam belədir ki, axıra qədər deyir, onlardan görə sən kime kömək eləyə bilərəm. Ona görə onun baxışı haqqında çox yazıblar. O gün də mən dedim ki, neçə nəfər gəlir başını kəsməyə, deyirlər ki, məqsədli şəkildə gözünə baxır ki, gözündə eşq olaraq adamın, o eşqi ötürsün ona, o əlində xəncər, sənə də aynə fərq var, canın çıxır da onsuz da. Onsuz da can verirsən, başını kim kəsəcək? Yox, axır dəqiqəcən imam nə deməkdir, ay Allah, fikirləşir ki, o başımı kəsənə kömək eləyim, qoymayayım, bədbəxt olsun. Şəhid cənazələri bu yanda, qadınların səsi o yanda, uşaqların naləsi bu yanda, əsir aparılacaqlar. Hamısı bu vəziyyətdə kimin dərdini çəkəsən onların. Bu adama qarşı paxıllıq eləmək olar. Gör, bunlar nə qədər rəzildi. Ona görə deyir, lənət oxu onlara. Çünki onlar çox rəzildi. Onlar Hüseyni qətlə yetirdilər. Onlar uğrunda hər şeyini verməyə hazır olan Hüseyni. Axıra qədər ürəkləri rəhmə gəlmədi. Və özündən sonra da bu kin sakitləşmədi. Dedilər ki, əl çəkməyək balalarından. Bu kini aram eləmək üçün qəzəblərini Zeynəbə tökdülər. Şamda deyir, elə elirdilər ki, uşaqlar keçəndə nizələrlə, qoxlarla, nizələrlə deyir, qollarına batırırlar. Bu vəhşiliyi elədilər ki, tarixi heç bir əsas yoxdur. Bunların keçmişdə heç bir düşmənçiliyi olmayıb. Çünki bunlar xəbis və paxıl insanlar idi ki, övliyalar sadəcə bu xəbisliyi, bu sirkinliyi üzə çıxartdılar. Ümid varam ki, Allah bu Ramazan ayının şəhidinin hörmətinə bizim ürəyimizdə də nə çirkin xislətlər var, xoşuna gəlmədiyi xislətlər var. İnşallah Allah Əli ibn Əbi Talib hörmətinə bizim qəlblərimizi də o xislətlərdən təmizləyər. Allah